Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bu gece Ukrayna'ya nüvə silahı atılabilir. Oxu24.com haber verir ki, Rusiyanın müxalif saytı mənbəyə istinadən yazır ki, gecə saatlarında Ukrayna'ya nüvə zərbəsi indirilə bilər. Bir sıra Tu-22M təyyarələrinin uçuşa hazırlanması üçün Engels və Şaykovkadakı aviabazalara göstərişlər göndərilib və gecə saatlarında Kiyevdə bir sıra inzibati binalara raket hücumları həyata keçirilə bilər. Mənbə etiraf edib ki, ilk dəfə nüvə silahından istifadə oluna bilər. Ən azı iki məhsul artıq birbaşa göstərilən aerodromlardan birində yerləşir, qəzet yazır. Xəbərlərlə bağlı hələlik heç bir rəsmi münasibət olmayıb.